Salam dostlar, hoş gördük her birinizi. İndi Ermeni mənbələrinin yazdığı bir məlumatı sizinlə paylaşmağa ehtiyac duyduq. Ermeni mənbələri bildirir ki, 1990-92-ci illərdə Qazax rayonunun işğal olunmuş 6 kəndi Azərbaycan Respublikasına qaytarılmağa hazırlaşdırılır. Qeyd edək ki, bu kəndlər 1990-92-ci illərdə işğal olunub. Ve hemen dövrede hatta Bağanis Ayrım kendinde vatandaşlar öldürülüp ve Azerbaycanlılara karşı orada terör hadiseleri hayata geçirilibdir. 10 Noyabr sazişinde bu kentlerin Azerbaycan Respublikasına qaytarılması ile bağlı bentler nezarda tutulur ve bir neçen defa bu bentler değiştirilmişti. Hatta bununla bağlı Rusya'nın Müdafiye Naziri, Rusya'nın Xarici Nazirliği, Rusya'nın yani şahidiyatı kurumları təşrib eləməyə çalışırdılar. Ama indi Ermeni mənbələri belə bir xəbəri yayırlar və deyirlər ki, Qazağın 7 kəndi Azərbaycana qaytarılır. Bu Azərbaycan Respublikasının ərazisidir və onlar Azərbaycana qaytarılmalıdır. Bu xəbərdə də Azərbaycan rəsmiləri hələ ki məlumat bildirməyib.